Operativlik, obyektivlik, peşekarlıq və dəqiqlik. Bu keyfiyyətlər medianın əsas fəaliyyət prinsiplərinə aiddir. Nəzərə alsaq ki, müasir dünyada informasiya gündəlik ictimai ehtiyacımıza çevrilib, bu zaman məsuliyyət biraz da artır. İnformasiya ehtiyacının ödənilməsində, cəmiyyətə çatdırılmasında Azərbaycanda da çoxsaylı media orqanları fəaliyyət göstərir. Ölkə həqiqətlərini beynəlxalq ictimaiyyətə çatdırmaq da cəmiyyətə informasiya çatdırmaq qədər önəmlidir. Biz bunun nümunəsini 44 günlük vətən müharibəsində Azərbaycan prezidentinin timsalında gördük. Ali Baş komandan müxtəlif dillərdə dünyanın bir neçə aparıcı kütləvi informasiya vasitələrinə dəqiq, operativ və diplomatik cavablar verməklə Azərbaycan həqiqətlərini dünyaya çatdırdı. Qərəzli suallara belə səbirlə, məntiqli, adekvat cavab verdi. Media ekspertlər də hesab edir ki, Azərbaycanın kütləvi informasiya vasitələrində ən yüksək tendensiya 44 günlük vətən müharibəsində müşahidə olunub. Şübhəsiz ki, informasiya siyasətinin, informasiya savaşının önündə Ali Baş komandanın özünün dayanması və komandasının dayanması bu istiqamətdə müəyyən irəliləyişlərin əldə olunmasına gətirib çıxarmışdır. Digər deməli, faktor isə elə bu müharibə dövründə formalaşan Azərbaycan-Türkiyə media platforması idi ki, biz Türk üzərindən Azərbaycan həqiqətlərinin dünyaya yayılması istiqamətində müsbət irəliləyişlərin şahidi olduq. Azərbaycanın dünyaya çıxacaq və obyektiv bir formada bütün dünyada qəbul ediləcək və istinad olunacaq media resurslarının formalaşması prosesinə gəldikdə isə bu uzun müddətli bir prosesdir. Əslində, bugün Azərbaycan jurnalistlərinin xüsusilə də ingilis dili və digər xarici dillərdə mükəmməl bilən yazan və həmçinin dünyanın ayrı-ayrı qaynar nöqtələrindən informasiya verməyi bacaran peşəkar jurnalistlərinin dünya mediasında yerləşdirilməsi daha effektiv nəticə verə bilər. Amma bunun üçün çoxsaylı resurs, imkanlar, kadr potensialı və maliyyə qaynaqları lazımdır. Düşünürəm ki, zaman keçdikcə bu istiqamətdə də irəliləyişlərin şahidi olacaq. Mən Azərbaycan mediasının gələcəyinə inanıram, çünki ən azı bu istiqamətdə nəzərə çarpan müsbət işartılar, tendensiyalar belə düşünməyə imkan verir. İnformasiya bolluğunun olduğu bir vaxtda Azərbaycanda jurnalist peşəsinin nüfuzu arzu olunan səviyyədədir desək doğru olmaz. Etiraf edək ki, təhrif olunan, yalan, böhtan xarakterli məlumatlar hələ də ayaq açıb girməkdədir. İndiki halda çox təəssüf ki, mümbit məkan məhz ifadə və söz azadlığının təmin olunması üçün yeni bir düstur kimi ortaya çıxan sosial şəbəkələrdir. Çünki orada artıq biz kontroldan söhbət edə bilmərik, orada heç bir nəzarət yoxdur. Orada insanların yalnız şəxsi vicdan öhdəlikləri məsələsi var. Bu qanunla tənzimlənmir və tənzimlənməsi də mümkün deyil ümumiyyətlə. Sosial şəbəkələrin çıxması daha çox insanın öz ifadə azadlığını bərpa eləməsinə, daha nəzarətsiz bir şəkildə, daha çox dövlətlərin və belə deyək, birliklərin nəzarətindən kənar olaraq özünün ifadə azadlığını təmin eləməsinə imkan verir. Əlbəttə, peşəkarlar azaldıqca sosial şəbəkələrdə şəxsi inisiativalar üzə çıxacaq, ortaya çıxacaq. Onlar daha çox, belə deyək, vətəndaş jurnalistikası anlayışı hər tərəfdə peşəkar medianı, yəni xəbəri peşəkar standartlarla verən insanları üstələyəcəkdir. Və bütün dünya, transmilli media, yerli media, dövlətlər, bütün belə deyək ki, dünyanın düzənini təşkil eləməli olan qurumlar və birliklər artıq fake xəbərlərin əlində qalıblar, artıq şər, böhtan və bir növ belə deyək ki, hər hansı bir prosesin, kiçik bir prosesin həqiqətini öyrənmədən böyük dünya miqyası linç etmə əməliyyatlarının qarşısında aciz qalıblar. Azərbaycan mediasının fəaliyyətinin təkmilləşdirilməsi, müasir texnologiyaların və iş prinsiplərinin tətbiq edilməsi məqsədi ilə artıq islahatların həyata keçirilməsinə başlanılıb. Qısası, yeni fəaliyyət modelinin işə düşməsi çatışmazlıqları aradan qaldıracaq. Qeyd edək ki, bugün söz və mətbuat azadlığıdır. Söz və mətbuat azadlığının təməli Vinduq bəyannaməsinin qəbul edilməsi ilə qoyulub. 1991-ci il mayın 3-də Nambiyanın paytaxtı Vinduqda regional seminara toplaşan 4-cü hakimiyyətin nümayəndələri dünya hökuməti hökumətlərinə mətbuat azadlığının və demokratiyanın təmin edilməsi ilə bağlı çağırış ediblər. Bununla da BMT Baş Assambleyasının qərarı ilə 1993-cü il mayın 3-dən bugün Beynəlxalq Söz və Mətbuat Azadlığı günü kimi qeyd olunur.